aprelin 14-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədrliyi ilə 2020-ci ilin 1-ci rübünün sosial-iqtisadi yekunlarına həsr olunan videokonferans şəklində müşavirə keçirilib. Monitor Azərtaca istinadən xəbər verir ki, müşavirədə ilin 1-ci rübündə həyata keçirilən tədbirlərdən danışan Prezident İlham Əliyev Azərbaycanda islahatların davam etdirilməsinin yaxşı nəticələrə gətirib çıxardığını deyib. Koronavirus pandemiyası ilə mübarizə çərçivəsində görülən işləri vurğulayan dövlət başçısı Azərbaycanda vəziyyətin nəzarət altında saxlanıldığını bildirib. İqtisadi vəziyyətə pandemiyanın təsirləri ilə əlaqədar hökumətə bir sıra tapşırıqlar verən Prezident İlham Əliyev 2020-ci ilin bir çox sahələri əhatə edən dərin islahatlar dövrü olacağını deyib. Sonra Maliyyə Naziri Samir Şərifov, Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov, İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Balayev, Kənd Təsərrüfatı Naziri İnam Kərimov məruz edirlər. Prezident İlham Əliyev müşavirəyə yekun vurub.